Gürcüstanın Azərbaycanlıların yığcam yaşadıkları Kvemo Kartli bölgesinde 4 nəfər saxlanılıb. Bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyinin məlumatında bildirilib. İstintaqla müəyyən edilib ki, həmin şəxslər bu ilin iyunun 10-da Dmanisi'de 10 gənclə mübahisə ediblər və fiziki təzyiq göstəriblər. Polis ikisi keçmiş məhkum olmaqla 4 şəxsi isti izlərlə yaxalayıb. Faktla bağlı 2 və ya daha artıq şəxsə qarşı qrup halında zorakılıq maddəsi üzrə istintaq aparılır. Saxlanılan şəxsləri 2 ilə dək müddətə həbs cəzası gözləyir. Yayılan qeyri-rəsmi məlumatlara əsasən insident yerli azərbaycanlılar və svanlar arasında baş verib. Saxlanılan şəxslərin svan əsilli ekomigrantlar olduğu bildirilir. Qeyd edək ki, Dmanisi'de azərbaycanlılar və svanlar arasında son insident mayın 16-sında baş verib. Növbəti gün tərəflər arasında barışıq əldə olunmuş və rayonda gərginlik aradan qaldırılmışdı.